Həddən artıq şübhəli dəstək var sosial şəbəkələrdə, piramidalar var, maliyyə piramidi. Mən ad çəkməyəcəm. Deməli, insanların pulunu alıb heç nə ilə qoymaq məqsədi daşıyan cinayət, dünyada cinayət kimi sanılan maliyyə piramidası. Azərbaycanda təsadüfən mənə bir sual verdilər, cavablandırdım onu. Bir günə 200 mini keçdi baxış. Bir günə 200 min. Bundan qabaqki videolardan biri. Baxarsınız 200 minin üstündə. Deməli, rəylər, bilmirəm, bu Azərbaycanca bir dənə girib o rəylərə baxın. Mən inanmıram ki, Azərbaycanda cəmiyyət belə bir rəylər yazar, amma hamısı Azərbaycan dilində danışır. Deməli, bir neçə qrupa bölmüşəm. Dərhal yazırlar ki, kimsə bilmirsə, dərhal yazırlar ki, şəxsiyə yaz başa salacağım. Bu bir qrup, yəni necə pullarını əlindən alıb soymalıdır. İkinci qrup yazırlar ki, qohumum oynayıb udub. Yəni sırf yalandır da. Piramida, piramida barəsində, bir də piramidanın süqutunun elementləri barəsində mən növbəti bir-iki dənə videoda paylaşacağım. Amma hazırdakı videonu mən deyirəm ki, yəni inanmıram ki, ola bilməz Azərbaycan cəmiyyətində belə halal adamlar heç nə yazmır. Yazanlar var bir neçə dənə, amma əsasən xəbərdarlıq eləmək istəyirəm ki, sosial şəbəkələrdə insanları maliyyə piramidasına cəlb etmək üçün, yəni cinayətdə iştiraka cəlb etmək üçün güclü təşviqat gedir. Cinayət də niyə deyirəm? Çünki dünyada bəllidir ki, piramida cinayətdir. Azərbaycanda Daxili İşlər Naziri müraciət ünvanlayıb bir neçə gün bundan qabaq, hələ adı gedən piramidaya bağlı ki, insanlar aldanmasınlar, pullarını göndərməsinlər, adını qoyurlar yatırım, halbuki yatırım mənası tam başqadır, real biznesə aiddir. Orada isə heç nə, yalnız piramidanın açıqlamasını deyəcəm. Yəni yalnız aldatmaq, insanların pulunu, halal pulunu mənimsəməkdən gedir söhbət. Üçüncü də ki, güya ki sertifikat var, sertifikat uzadılır. Bunların hamısı oyundur, yəni təşkilatçılar tərəfindən oyundur. Onu yazırlar ki, güya belə cinayətdə iştirak, mən bayaq dedim, yəni qurban kimi iştirak. Cinayət iştirakçıları elə onun dəstəkdə yazanların özüdür. İndi hüququn müstəvidə nə dərəcədə kim nə qədər günahkardır, onu hüquq mühafizə orqanları aydınlaşdıra bilər. Amma belə insanların aldanmasına belə güclü çağırış çox təəccübləndim. Ona görə bu videonu paylaşıram. Nəsə, mən bu bütün rəyləri oxşatdım ki, hansısa bir idarə olunan yerdən yazılır. Çünki qrupları dediyim kimi də qohumum, tanışım udur, şəxsiyə yaz başa salın. Bir də ki, hücumdur. Yəni mənə qarşı hücum, yəni belə açıq-aşkar bəzi yerlərdə sərt sözlər işlətməklə də hücum ki, niyə mən belə eləyirəm, niyə mən əksinə. Əks deyiləm, hərənin öz işidir, şəxsi işləridir, kim pulunu harda uduzmaq istəyir. Əgər rəylərdən mən belə nəticə çıxaram ki, kim nə harda pulunu uduzmaq istəyirsə özü bilər. Nəsə, indi növbəti videoda mən piramida nə olmasını başa salacağım. Bir də ki, piramidanın, maliyyə piramidası deyirlər buna, piramidanın süqutunu hansı əlamətlərdən sonra biləsiniz ki, artıq toplaya bilmirlər pulu, bağlanacaqlar. Çünki ümumi rəylər negativ olsa da mən belə nəticəyə gəlmişəm ki, heç o rəyləri yazanların, özü təşviq edənlərin özü də anlayışı yoxdur ki, piramida ümumiyyətlə maliyyə piramidası nə deməkdir.